Müdafiə Nazirliyi Azərbaycanın Qarabağ bölgəsində keçirilən lokal xarakterli antiterror tədbirləri başa çatdıqdan sonra müsadirə edilmiş döyüş texnikası, silah və sursat barədə oktyabrın 2-si saat 18:00 olan məlumatı açıqlayıb. Atıcı silahlar 2608, qumbaratanlar 235, top və haubitsalar 60, minatanlar 64, tank əleyhinə silahlar 58, hava hücumundan müdafiə silahları 165, zirehli texnika 31, avtomobil texnikası 265, qoşqular 23, yardımcı texnika 9, raketlər 1700, top və haubitsa mərmiləri 5177, zenit top mərmiləri 31771, minaatan mərmilər 12806, qumbaratanlar 5880, əl qumbaraları 3068, patronlar 29970, digər sursatlar 5778, optik cihazlar 314, digər cihazlar 38, fərdi təchizat vasitələri 1027, müxtəlif silahların qurğuları 15, digər təchizat vasitələri 3323.